Salam dostlar. Növbəti yenə də çıxışımız bizim Türk dünyasının son planları ilə bağlı bir yenə də plan konspekt hazırlamışam və bu barədə çıxış edəcəm. Cənab Prezident İlham Əliyevin 14 fevral 2024-cü ildə dediyi bir cümlə var ki, bizim ailəmiz Türk ailəsidir, bizim artıq dünyamız Türk dünyasıdır və biz burada özümüzü çox xoşbəxt hiss edirik. Bizim diqqətimizi indi yönəldəcəyimiz yer Qəbələdəki son görüş olacaq. Bizim cənab prezidentin ortaya attığı bir fikir var. Bu fikir də Türk Dövlətləri Təşkilatının ortaq təlimlərinin yaradılması. Yəni ortaq hərbi təlimlərin yaradılması. Çünki bu artıq dünyanın hansı halı, hansı vəziyyətə gəldiyi artıq göz önündədir. Bunun üçün də ortaq bir gücə ehtiyac var. Türkiyə ilə Azərbaycan arasında son bir il ərzində 25-dən çox təlim olub. Hərbi təlim, ortaq tətbiqat, təlim. Və cənab İlham Əliyevin də bildirdiyi fikrə əsasən bu təkcə Türkiyə ilə Azərbaycan arasında olmamalıdır. Türk dövlətləri və onların üzv ölkələr arasında bu sıx şəkildə davam etməlidir. Və bunun da artıq NATO variantında bir hərbi gücün ortaya çıxması. Çünki deməkdir, niyə? Çünki tətbiqatlar artıq artdıqca, orta tətbiqat artdıqca və daha da əməkdaşlıq sıxlaşdıqca artıq NATO kimi hərbi güc və biz indi adına Turan ordusu deyirik, bir ordu formatının yaradılmasının əslində özəyini təşkil edir. Və Türk Dövlətləri Təşkilatının həmən Qəbələdəki görüşdə TDT Plus, yəni TDT Plus. TDT Plus nədir dostlar? TDT Plus bu deməkdir ki, biz canlı yayımlarda çıxışlarda da bildirmişdik ki, gələcəkdə bu birliyə qeyri-Türk olmayan ölkələr də qatıla bilər, qoşula bilər. Və bunun üçün də artıq ortaya belə bir fikir atılıb. Baxın, yenə də burada diqqət mərkəzi budur ki, hər kəsin önəm verdiyi sahə var və Türk dövlətlərinin üzv ölkələri də buna fikir verir. Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Qırğızistan və gələcəkdə daxil olacaq ölkə Türkmənistan və daha sonra Macaristan. Lakin bu adını çəkdiyim ölkələrin başqa qeyri-Türk dövlətlərindən çox sıx əməkdaşlıqları var. Məsəl üçün Azərbaycanın Pakistanla çox gözəl əlaqələri var, Qatarla çox gözəl əlaqələri var. Eyni zamanda Türkiyənin özünün də Pakistanla və Qətərlə çox sıx əməkdaşlıqları var və bu əməkdaşlığı Türk dövlətlərinə necə bağlamaq kimi bir forma, bir plan hazırlanıb. Plan da budur ki, TDT Plus vasitəsilə qeyri-Türk ölkələri ilə də əlaqə qurmaq və onları TDT Plus altında onlarla əməkdaşlıq etmək. Yəni məqsəd budur. Amma birbaşa, çünki bəzilərimiz biz elə bilir ki, başqa bir qeyri-Türk olanlar da məsəl üçün bura daxil ediləcək. Xeyr, birbaşa daxil edilmə olmayacaq. Sadəcə onlarla əməkdaşlıq olacaq TDT Plus formatında. Ki bu da artıq gələcək plan və perspektivlərə bağlı olan bir şeydir. Sonra ikinci orada bir məsələ var. Türkiyənin ortaq əlifba ya keçid üçün ilk addımını atıb. Orada TRT ölkə başçılarına hətta bir kitab hədiyyə edib. Yəni kitabın həmən o 6 dövlətin oxuya biləcəyi bir ortaq bir əlifba da elə bir ki yer alıb. Son o qəbul edilmiş o əlifba vardı. 34 hərfdən ibarət. Onunla bağlı. Və orada Oğuznamə adlı bir kitab çap edib və kitab Türk Dövlətləri Təşkilatının üzv ölkələrinə hədiyyə edilib artıq. İndi artıq onlar da yəni baxsınlar. Bu Türkiyənin ortaya atdığı bir yəni bir ilk addımdır və bu addımı elə biz vətəndaş olaraq da biz də alqışlayırıq. Üçüncü,
ən vacib məsələlərdən birisi də budur. Azərbaycan-Ermənistan normallaşması əsas şərtlərdən biridir. Ki bu da artıq normallaşma sürəci özümüz görürük ki, davam edir. Çünki əgər biz gələcəkdə birlikdə Türk Dövlət Təşkilatında burada əməkdaşlıq qururuqsa, burada birgə əməkdaşlıq, birgə logistika imkanları, birgə perspektivlər düşünürüksə, bu Azərbaycanla Ermənistan arasında düşmənçilik formatında bu davam edə bilməz. Çünki gələcəkdə bilirsiniz ki, Azərbaycan özü əsas lokomotiv ölkələrdən biri olduğuna görə, qurucu ölkələrdən biri olduğuna görə bu Türk Dövlət Təşkilatında və gələcəkdə hər hansı bir dövlətə, mən az öncə bildirdim ki, TDT Plus adı altında əgər bir dövlət müraciət etsə, TDT Plus-la vasitəsilə TDT-lə əməkdaşlıq üçün və o ölkənin hər hansı bir başqa bir ölkə ilə düşmən münasibəti və ərazi məsələləri olmamalıdır. Niyə? Bugünkü gündə baxın, sizə bir misal gətirim. Türkiyənin Yunanistanla ərazi məsələləri problemi olduğuna görə Avropa Birliyi onu qəbul eləmir. Niyə? Çünki sənin hələ ki torpaq problemin var. O torpaq problemini həll et. Ondan sonra baxarıq, fikirləşərik. Və Azərbaycan da fərq etmir. Türk dövlətləri də TRT Plus çərçivəsində hansısa bir ölkəni alsalar, bu və buna bənzər fikirləri ortaya atacaqlar ki, bu şeylər olmaz. Çünki bu gələcək bu elə bir şeydir ki, bu gələcək birgə imkanlarda, logistikada, istər hərbi sahədə, istər hər bir sahədə əməkdaşlıq çərçivəsində bir dövlətin başqa dövlətlə problemi olmamalı. Çünki o problemlər gələcəkdə bu Türk Dövlətlər Təşkilatında olacaq ölkələrlə problem deməkdir. Buna görə də bu problem olmaması üçün də, yaranmaması üçün də Azərbaycan ilk öncə Ermənistanla bu məsələsini həll etməlidir və həll edib demək olar ki. Bu məsələ bu qədər vacib məsələdir. Türk dünyası Avropanın aktiv rezerv artıq kimi bir rezervinə çevrilib Avropanın. Bu da nədir? Bu orada Qəbələ görüşündə Viktor Orbanın çıxışları ki, ona artıq özünüz baxa bilərsiniz. Orada bir çox məsələlər ələ alındı Viktor Orban tərəfindən. Fikir mübadiləsi aparıldı. Niyə? Çünki gələcəkdə Avropanın Rusiyadan asıllığını azaltmaq üçün və geniş bu rezervlərdən istifadə etmək və həmin bu Türk dünyasında olan ixracatların, idxalların Azərbaycan, Türkiyə və Türkiyə vasitəsilə də Avropaya ixracı nəzərdə tutulur. Buna görə də artıq Avropada bunu görür, İngiltərə də bunu görür, Amerika da bunu görür. Bunun üçün də bu məsələlər vacibdir. Və bir xatırlatma edeyim ki, Qazaxıstan, Özbəkistan, Türkmənistan Avropa ilə bir müqavilə imzaladı və bunu çoxlarımız, hətta bəzi Türkiyə qardaşlarımız başqa bir formatda başa düşdülər, amma əslində məsələ budur ki, baxın, yavaş-yavaş indi məsələlər hamısı aydın olur. 5-ci məsələ, yenə də TDT Plus barəsində yenə də ayrıca danışmaq istəyirəm. Üzv olmayan ölkələrlə birgə əməkdaşlıq. Buna misal olaraq Pakistan, Qatar, elə Macarıstanın özü və s. və digər ölkələr və o Türk dövlətlərinin özlərinin ayrıca sıx əlaqədə olduğu, aktiv əlaqədə olduğu ölkələr var. Bu da TDT Plus formatında onlarla birgə əməkdaşlıq üçün nəzərdə tutulub. 6-cı Zəngəzur koridoru. Zəngəzur koridoru da bilirsiniz ki, yəni də az öncə bildirdim ki, Ermənistanla normallaşma məsələsi vacibdir. Zəngəzur deməli koridoru lazımdır. Niyə? Çünki Zəngəzur koridoru vasitəsilə Türkiyə və Türkiyə vasitəsilə də Avropaya aktiv enerji rezervlərinin və onların Avropaya çıxışı. Və burada ABD-nin müqavilə imzaladığı 99 illik Trump koridoru 2125-ə qədər davam eləyəcək və bu vasitəsilə də
artıq məsələ aydındır ki, Zəngəzur koridoru nə qədər vacibdir. Vaşinqton müqaviləsinin gizli tərəfi. Vaşinqtonda imzalanan bu sülh müqaviləsinin gizli tərəfi budur ki, məqsəd hərbi güc olmadan Türk dünyası logistikasına tam nəzarət etmək. Bunda hərbi güc olmadan, yəni necə? İndi artıq elə bir dövrdür ki, elə bir əsrdir ki, artıq əsgərlərin olmasına ehtiyac yoxdur. İndi artıq digitalləşmə dövrüdür. Ondan sonra aktiv finansal artıq finans dövrüdür. Daha sonra şirkətlərin orada olması olacaq. Orada mühafizə şirkətləri, yəni mühafizə şirkətləri adı altında orada müəyyən güc məsələləri, orada radiolokasiya sistemləri, orada olacaq bir sözlə digitalləşmə məsələsidir. Yəni bu da o deməkdir ki, düzdür, Amerikanın orada nəzarəti olmalı, çünki oranı icarəyə götürüb Ermənistanla müqavilə bağlayıb. Orada məsələ, məqsəd bundan ibarətdir ki, hərbi güc olmadan Türk dünyası logistikasına tam nəzarəti ələ almaq etmək və bu logistikada da Amerikanın öz payını götürməkdir. Və yenə də Vaşinqton müqaviləsinin gizli tərəflərindən biri də budur. Amma bunu İran başqa cür başa düşür, orada əsgər olacaq, o olacaq, bu olacaq, nə bilim, ora təzədən müharibə qaynağına çevriləcək və s. Bunlar hamısı nağıllardır, xülyalardır. Türk dünyasının ortaq kültür və mədəniyyəti məsələsi var. Buna Türkmenistanın son olaraq Füzuli məscidini inşa etməsi artıq müraciət edib. Özbəkistan Uluqbek adına məktəb tikib, bildiyimiz qədər. Qazaxıstan Kurmanqazi Uşaq Yaradıcılıq Mərkəzini tikib. Qırğızistan Manas məktəbini inşa etdi. Macarıstan da bir məktəb tikdi. Yəni Qarabağda inşaat məsələsində, inşaat prosesində ən çox yer alan şirkətlərdən biri də Türkiyə şirkətləridir. Yəni bu da göz önündədir. Bu da artıq əməkdaşlığımızın sıx olmasına, sıxlaşmasına gətirib çıxaran amillərdən birisidir. Azərbaycanın yaşıl enerji layihəsi. Yaşıl enerji layihəsi bilirsiniz ki, İlham Əliyevin də, Cənab Prezident İlham Əliyevin də çıxışında bu yer alıb. Məqsəd Türkiyədən Avropaya bu bərpa olunan enerji mənbələrindən istifadə edib onu Türkiyə vasitəsilə Avropaya ixrac etmək. Azərbaycan bu projedə də, bu layihədə də mərkəz rolunu oynayan ölkələrdən birisi olacaqdır. Qazaxıstan, Azərbaycan, Özbəkistan enerji modeli müqaviləsi COP29-da imzalanıb. Bu da elə bu dediyim az öncəki sözün davamı olaraq bu enerji layihəsinin müqaviləsi imzalanıb. Burada da yenə də məqsəd Azərbaycan, Qazaxıstan, Özbəkistan birgə olaraq Türkiyə vasitəsilə Avropaya enerji ixrac etməkdir. Bərpa olunan enerji mənbələri, külək enerjisi, günəş enerjisi və s. və ilaxır. Və burada layihədə Qırğızistan və Türkmenistanın yer oynamır. Çünki onların Qazaxıstan və Özbəkistan, Azərbaycan qədər hələ ki rezervləri uyğun deyil. Buna görə də bu ölkələr 3 ölkə imzalayıb və gələcəkdə Avropaya bərpa olunan enerji mənbələrinin ixracını aparacaqlar. Yəni burada TRT ölkələrində kimin nəyi var, kimin hansı rezervi var, kim birləşib hansı rezervi dünya bazarına, Avropa bazarına çıxara bilərsə, onlar da bunu edirlər. Çox sağ olun dostlar, deyəcəklərim bu qədər. Kommentdə fikirlərinizi gözləyirəm.